Bu gecə saat 12-də Qarabağ Newcastle-la cavab oyunu keçirəcək. Çempionlar Liqasının play-off mərhələsinin ilk oyununda Qarabağ Bakıda 1-6 hesabı ilə məğlub olmuşdu. Ağır məğlubiyyət idi, düzdür. Amma Qurban Qurbanov həmin məğlubiyyəti yada salarkən əlavə etdi ki, komanda psixoloji zərbə aldı və məşqlərə davam edəndən sonra çalışacaq bu gün meydanda cavab oyununda necə deyirlər oyundan ləzzət alsın. Biz də bunu istəyirik ki, komandamız meydana çıxarkən ola bilər nəticəni yox, amma mübarizəni düşünsün. O meydanda əməlli başlı mübarizə getsin. Düzdür, rəqib komandanın baş məşqçisi Eddie Howe əlavə edib ki, biz meydana yenə də qələbə üçün gedəcəyik və biz qələbə qazanmaq istəyirik. Onlar özləri bilərlər, amma Qarabağ bu Avro mövsümü çox gözəl keçirtdi və çox ümid edirik ki, necə deyirlər, nöqtəni də qəşəng qoyacaq. Düzdür, komandanın heyətində bir dənə zəif yerimiz var ki, Bəlul Mustafazadə oynamayacaq, amma onu təcrübəli Bədavi Hüseynov əvəz edəcək. Ümid edirik bu əvəz etmə komandaya uğur gətirəcək. Komandamıza uğurlar.